Səhəri üzücü xəbərlə açdıq. Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli vəfat edib. Axşamaz xəbər verir ki, bu barədə onun rəsmi səhifəsində məlumat verilib. Hacı Şahinin hansı səbəbdən vəfat etdiyi açıqlanmasa da, ictimaiyyət bununla bağlı əlavə məlumat veriləcəyi bildirib. Qeyd edilib ki, o bugün səhər saatlarında dünyasını dəyişib. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin mənəvi dünya, milli mənəvi dəyərlərimizin təbliği, ictimai birliği, təsisçi və sədri, eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayon üzrə nümayəndəsi idi. Son aldığımız məlumata görə ilahiyyatçının ölüm səbəbi də məlum olub. Ailə üzvlərindən bildirilib ki, Hacı Şahin bugün səhər 5 radələrində ürək tutmasından dünyasını dəyişib. Dünən gecədən narahatlığı başlayıb və gecə ilə həkimə gedib. Yoxlanışdan sonra evə qayıdıb və bir neçə saatdan sonra belə bir hadisə baş verib deyə bildiriblər. Onu da qeyd edək ki, ilahiyyatçı ölümündən qabaq dünən axşam saatlarında Ramiz Rövşənin şeirini paylaşıb.